Salam, hər vaxtınız xeyir olsun. Kanal üçün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Bugün 18 oktyabr Dövlət Müstəqilliyi günüdür. 20-ci əsrin sonlarında SSR-nin dağılması ilə yaranan tarixi şərait nəticəsində Azərbaycan Dövlət Müstəqilliyini bərpa edir. 1991-ci il oktyabrın 8-də Azərbaycan Ali Sovetinin işə başlanan növbədən kənar sessiyası 4 gün müzakirələr aparır. Nəhayət, 1991-ci ilin oktyabrın 18-də Ali Sovetin sessiyasında tarixi sənəd Dövlət Müstəqilliyi haqda Konstitusiya haqda qəbul edilir. Dövlət Müstəqilliyi münasibəti ilə bugün Müsavat Partiyası da Əbülfəzil Çibəyin məzarını ziyarət edib. Bugün Azərbaycan müstəqilliyinin 28-ci il dönümü qeyd olunur. 1991-ci il oktyabrın 18-də Ali Sovetin sessiyasında Dövlət Müstəqilliyi haqda Konstitusiya haqda qəbul edilir. Həmin vaxt aktın lehinə Ali Sovetin 360 deputatından 258-i səs verir. Yerdə qalanlar ya sessiyaya qatılmayıb, ya da onun əleyhinə səs verənlərdir. Konstitusiya haqqında göstərilir ki, müstəqil Azərbaycan dövləti 1918-1920-ci illərdə mövcud olmuş Azərbaycan Xalq Cümhuriyyətinin hüquqi varisidir. Konstitusiya aktı 6 fəsil 32 maddədən ibarətdir. 1991-ci il dekabrın 29-da ümumxalq referendumunda məsələ müzakirəyə çıxarılır və əhalinin 95%-i səs vermədə iştirak edərək ölkənin müstəqilliyinə, suverenliyinə və istiqlaliyyətinə səs verir. Bugün münasibəti ilə Müsavat Partiyası Əbülfəz Elçi bəyə məzarına ziyarət edib, qəbri üstünə güldəstələri qoyublar. İldə bir neçə dəfə bura gəlirik. Demək olar ki, bütün bayramlarda bura gəlirik. Elçi bəyin doğum günündə, onun anım günündə bura gəlirik. 18 oktyabrda da hər il biz bura gəlirik. 18 oktyabr bütün Azərbaycan xalqının bayramıdır. Təkcə Şimali Azərbaycanda yaşayan 10 milyon xalqın yox. Bütövlükdə bütün dünyada yaşayan 50 milyonluq Azərbaycan xalqının bayramıdır. Çünki bu Azərbaycan Respublikası 10 milyonluq Azərbaycan xalqının, Azərbaycan millətinin yeganə dövləti. Bir nəfəri təbrik etmək lazım olsaydı, onda biz hökmən Əbülfəz Elçi bəyi təbrik edərdik. Çünki məhz Azərbaycanda müstəqilliyin bərpası bir lider olaraq Əbülfəz Elçi bəyin adı ilə bağlıdır. Əbülfəz Elçi bəy rəhbərliyi ilə başlanan xalq hərəkatı 1991-ci ilin oktyabr ayının 18-də Azərbaycanın müstəqilliyinin bərpası ilə nəticələndi. Bu qərar Azərbaycan parlamentində qəbul edildi. Təbii ki, bu qərarın qəbul olunmasında o dövrdə Azərbaycan Xalq Hərəkatının əsas təşkilatı olan Azərbaycan Xalq Cəbhəsinin mühüm rolu var idi. Bu qərarın qəbul olunmasında həmin dövrdə Xalq Cəbhəsini və Azərbaycanın demokratik qüvvələrini təmsil edən Müstəqil Azərbaycan deputat blokunun indi İstiqlalçı millət vəkilləri adlanan şəxslərin rolu böyük idi. Ancaq Azərbaycan Xalq Hərəkatının böyük dəstəyi olmadan, Azərbaycan xalqının iradəsi olmadan heç kim Azərbaycanın müstəqilliyinin bərpasına nail ola bilməzdi və 18 oktyabrda belə bir sənədin qəbul edilməsi mümkün olmazdı. Bizim başlıca hədəflərimizdən biri Azərbaycanda demokratik seçkilər keçirilməsi, bugünkü rejimin tarixin arxivinə göndərilməsi, xalqın iradəsi ilə hakimiyyət strukturlarının qurulmasıdır. 18 oktyabr biz müsavatçılar üçün müqəddəs günlərdən biridir. Məhz ona görə də liderimiz Əbülfəz Elçi bəyin duyduğu bu müqəddəs məkana biz ildə bir neçə də gəldiyimiz kimi 18 oktyabrda da mütləq gəlirik. Çünki 18 oktyabr Azərbaycanın müstəqilliyinin bərqərar edildiyi bir gündür. 1918-ci ilin 28 mayında böyük liderimiz Rəsulzadə və onun silahdaşları tərəfindən qurulmuş Cumhuriyyətin müstəqilliyin, istiqlalın bərpası günüdür. Biz gerçək bir tarixi bilirik. O bir gerçək tarixə zaman-zaman böhtan atan, şər atan, həmin müqəddəs günləri, önəmli günləri nüfuzdan salmaq, əhəmiyyətini azaltmaq cəhdlərinə də bələdik.
Necə ki, indi Cümhuriyyətin müstəqilliyin bərpasında həllici xidməti olan Əbülfəz Elçi bəy ilə bağlı onun xidmətlərinin tanınmayıb, amma tutaq ki, sonraki hansı hadisələrə görə ona böhtan atılmaz şansı, faktlarını gördüyümüz kimi, eyni şəkildə Rəsulzadəyə və onun silahdaşlarına da böhtan atırdılar. İndi Azərbaycanda demək olar ki, hər kəs Rəsulzadəni qəbul edir, Cümhuriyyət dəyərlərini qəbul etdiyini bəyan edir. Ancaq sizin yadınıza salıram ki, 90-cı illərin əvvəllərində biz müsavatçılığı, müsavatı bərpa edib, o dəyərləri yenidən Azərbaycan siyasətinə gətirdiyimiz dönəmdə deyənlər var idi ki, Rəsulzadə 20-ci ildə müqavimət göstərmədən, müstəqillikdən imtina edib de ona görə də Azərbaycan xalqının lideri adını daşımağa layiq deyil. Ən azı veteranların yadında da belə deyənlər var idi. Müsavatın səyləri ilə, müsavatçılıq dəyərlərini qoruyan insanların səyləri ilə bu yalanlara son qoyuldu və Rəsulzadənin xidmətləri, Rəsulzadənin Azərbaycan tarixi üçün önəmi demək olar ki, hamı tərəfindən ya qəbul edildi, qəbul etmək istəməyənlər də o yalanlara, böhtanlara son qoymalı oldular. Eyni şəkildə Əbülfəz Elçi bəyə də atılan böhtanlara son qoyulan bir gün olacaqdır. Gələn il Azərbaycanda pensiyaların orta aylıq məbləği 293 manat olacağı gözlənilir. Bu barədə Nazir Sahil Babayev Prezident İlham Əliyevin yanında iqtisadi müşavirədəki çıxışında deyib. O, ölkəmizin minimum pensiyanın alıcılıq qabiliyyəti indeksi üzrə MDB məkanında birinci olduğunu deyib. Gələn il ölkədə əmək pensiyasının orta aylıq məbləğinin 16% artırmaqla 293 manata çatması proqnozlaşdırılır. Bunu oktyabrın 15-də Prezident İlham Əliyevin yanında iqtisadi müşavirədəki çıxışında Əmək və Əhalinin Müdafiəsi Naziri Sahil Babayev deyib. Nazir aparılan optimallaşdırma işlərinin eyni zamanda əsassız təyin edilən pensiyaların ləğvi nəticəsində cari ilin 9 ayında 99 milyon manata qənaət edildiyini deyib. O bildirib ki, növbəti dövrlər ərzində bu istiqamətli işlərin davam etdirilməsi nəticəsində həmin məbləğ daha da artacaq və əmək pensiyalarının davamlı şəkildə artımına yönəldiləcək. Minimum əmək pensiyasının 200 manata çatdırılmasını vurğulayan Sahil Babayev deyib ki, bununla da ölkəmizin minimum pensiyanın alıcılıq qabiliyyəti indeksi üzrə MDB məkanında birinci yerdədir. Orta aylıq pensiyanın alıcılıq qabiliyyəti indeksi üzrə isə ölkəmiz MDB məkanında ilk ikilikdə qərarlaşa bilər. ATƏT-in Minsk qrupu həmsədrləri Yerevanda və Bakıda keçirdikləri görüşlər barədə bəyanat yayıb. ATƏT-in Minsk qrupunun həmsədrləri və ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsi Anjey Kaşpirşklə birlikdə oktyabrın 14-dən 17-sinə qədər regiona səfər ediblər. ATƏT-in Minsk qrupunun mətbuat üçün məlumatında deyilir ki, həmsədrlər oktyabrın 15-də Yerevanda baş nazir Nikol Paşinyanla və oktyabrın 17-sində Bakıda prezident İlham Əliyev ilə görüşüblər və hər iki ölkənin xarici işlər və müdafiə nazirləri ilə məsləhətləşmələr aparıblar. Səfər zamanı həmsədrlər həmçinin Dağlıq Qarabağda faktiki hakimiyyətlə görüşüblər. Bakıda isə həmsədrlər Dağlıq Qarabağın Azərbaycanlı icmasının sədri ilə görüşüblər. Hər iki lider həmsədrlərə bu yaxınlarda Aşqabadda BMT samitində söhbətləri haqda məlumat veriblər və nizamlanma prosesinin necə irəli çəkilə biləcəyi haqda ideyalarını bölüşüblər. Həmsədrlər konkret humanitar tədbirlərin və əhalinin sülhə hazırlanması və gərginliyin azaldılması üçün təhlükəsizlik tədbirlərinin görülməsi perspektivlərini alqışlayıblar. Suriya ərazisində Barış Bulağı əməliyyatı 120 saatlıq müvəqqət olaraq dayandırılacaq. Terrorçular tamamilə ərazidən çəkilərsə, o zaman Fəratın şərqində tamamilə atəşkəs olacaq və bu halda mövcud sanksiyalar da aradan qaldırılacaq. Türkiyənin Xarici İşlər Naziri Mevlüt Çavuşoğlu bu fikirləri ABŞ-dan gələn heyətlə görüşdən sonra tərəflərin verdiyi qərarları açıqlayarkən bildirib. Suriya ərazisində Barış Bulağı əməliyyatı 120 saatlıq müvəqqəti olaraq dayandırılacaq. Terrorçular tamamilə ərazidən çəkilərsə, o zaman Fəratın şərqində tamamilə
atəşkəs olacaq və bu halda mövcud sanksiyalar da aradan qaldırılacaq. Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu bu fikirləri ABŞ-dan gələn heyətlə görüşdən sonra tərəflərin verdiyi qərarları açıqlayarkən deyib. Nazir bildirib ki, Suriya ərazisində təhlükəsizlik bölgə yaradılması ilə bağlı ABŞ-la razılaşma əldə olunub, amma 440 km ərazidə bu bölgənin qurulması üçün oktyabrın 22-sində Soçidə Vladimir Putinlə Rəcəb Tayyip Ərdoğan arasında bu məsələ danışılacaq. Əsas məqsəd Fəratın qərbində İraq sərhədinə dək olan ərazidə heç bir terrorçunun qalmamasıdır və biz bu məqsədimizə nail olacağıq. Bu bölgədən ABŞ hərbiçiləri çəkiləcək və şərtlərimiz daxilində terrorçular bütün silah sursatını ərazidə qoyub gedəcəklər. Bu halda biz atəşkəs elan edəcəyik, deyə Çavuşoğlu deyib. Tramp Türkiyə ilə ABŞ arasında təmin edilən Suriya razılaşmasına görə Prezident Rəcəb Tayyip Ərdoğana təşəkkür edib və Ərdoğanın sərt və güclü bir lider olduğunu deyib. Donald Trump Türkiyə ilə ABŞ arasında təmin edilən Suriya razılaşmasına görə Prezident Rəcəb Tayyip Ərdoğana təşəkkür edib. O, ABŞ ilə Türkiyə arasında Fıratın şərqi mövzusunda əldə edilən razılaşma ilə bağlı deyib ki, heç kimin illərlə edə bilmədiyi bir şey etdik. Heç kimlə müharibə etmək istəməyən Trump deyib ki, Prezident Ərdoğana kürdlərə və kürd liderlərinə və pərdə arxasında onları dəstəkləyən digər ölkələrə təşəkkür edib. IŞİD-in tamamilə nəzarət altında olduğunu müdafiə edən Trump, ABŞ-ın prezident köməkçisi Mike Pence və Xarici İşlər Naziri Mike Pompeo da gördüyü işlər üçün təşəkkür edib. Artıq Azərbaycanda da yaxın gələcəkdə narkotik vasitələrin istifadəsi leqallaşacaq. Bu barədə narkoloji dispanserin direktoru məlumat verib. Azərbaycanda yüngül narkotik vasitələrdən istifadə leqallaşdırılacaq. Bu barədə Respublika Narkoloji Mərkəzinin direktoru Araz Mançuri Laleli deyib. Respublika Narkoloji Mərkəzinin direktoru bildirib ki, bir sıra ölkələrdə yüngül narkotik vasitələrdən istifadə leqallaşdırılıb, bəzilərində bu məsələ müzakirə edilir. Onun sözlərinə görə, yüngül narkotik vasitələr ilk dəfə Niderlandda leqallaşdırılıb. Bugün Niderlandda çoxlu sayda narkotik istifadəçisi var, amma onların çoxu narkotikdən istifadə etmək üçün Niderlandda başqa ölkələrdən gələnlərdir. Niderland əhalisi arasında narkotik vasitə istifadəçilərin sayında isə azalma qeydə alınıb. Direktorun sözlərinə görə, əgər bu məsələ gündəmdədirsə, gec-tez bu addım atılacaq, sadəcə Niderlanddakı kimi millətin düşüncəsi buna hazır olmalıdır. Almaniya 17 azərbaycanlını Azərbaycana deport edəcək. Deport olunanlar ikinci dəfə qaçqın statusu haqda müraciətinə rədd cavabı verilən, məhkəmə proseslərini uduzan və növbəti dəfə sığınacaq axtaran şəxs kimi ərizəsi qəbul edilməyənlərdir. Bugün Almaniyadan 17 nəfərin Azərbaycana deportasiyası gözlənilir. Bu barədə Almaniyada fəaliyyət göstərən Liqat İnteqrasiya Mərkəzi məlumat yayıb. Məlumatda deyilir ki, Azərbaycana göndəriləcək olanlar ikinci dəfə qaçqın statusu haqda müraciətinə rədd cavabı verilən, məhkəmə proseslərini uzadan və növbəti dəfə sığınacaq axtaran şəxs kimi ərizəsi qəbul edilməyənlərdir. Polis və təcili yardım maşınları 5 ailəni aparmaq üçün qaçqın düşərgəsinə gəliblər. Səhər saat 6 radələrində isə deport olunacaq ailələri aparıblar. Onların arasında 3 uşağı epilepsiya xəstəliyindən əziyyət çəkən Otenburq şəhərində yaşayan Abdullayev Elşad adlı soydaşımız da var. Həmin ailəyə verilən imtina cavabında Azərbaycan Səhiyyə Nazirliyinin hesabına istinad edilib və epilepsiya xəstələrinin Azərbaycanda problemsiz müalicəsinin mümkünlüyü qeyd olunub. Daxil olan məlumatlar təsdiq olunarsa, bugün Azərbaycana deport olunanların sayı 17 nəfər olacaq, deyə mərkəzdən bildiriblər. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.